Salam əziz dostlar. Bu gün mən sizə ə, deməli sınaq ə, 11 paylaşacağam. Nə qızılcəf həm əziz həmkarım. Ə, buyurub baxa bilərsiniz. Keçək birinci sualımıza. Choose correct variant, doğru variantı seçin. Matchla bilir ki, sailmiyə təqsim gələcək. Ona görə də burda olacaq Karris və X cəmdədir. O burda olacaq 1 və 2-ci cavablar. 2-ci suala başlayırıq. İkinci sualda children choose correct preposition söz önünü tələb olunur. Children have yer lunch in the garden. Burda baxın qarşısında in olacaq. In the garden. 3-cü suala başlayırıq. Choose antonym of the wonderland word. Altının xaç işarəli sözün əks mənası tələb olunur. Strong güclü deməkdir və strong sözünün əks mənası zəif olacaq. Zəif olacaq weak. Deməli 4-cü suala başlayırıq. Choose the correct tense form. Düzgün zaman forması tələb olunur və burada last zamanda bilirik ki, artıq keçən yay. Keçən yay artıq keçmiş zamandır. Bilirik ki, did olanda stay olmalıdır, id düşür. Ona görə ola bilməz. Və keçmiş zaman doin ki zamandır, qaldı yerdə B variantı. 5-ci suala baxırıq. Choose the correct tense form. Doğru variantı seçirik. Yeni tense zaman formasının shall uyğunla heç vaxt gələ bilməz. Shall I now də gəlir. Yuda dan gəlməz, Yuda tu gələr. Ona görə doğru cavabımız oldu B variantı. 6-cı suala baxırıq. Choose correct modal verb. Doğru modal fel seçin. 1-2 can not tu gəlməz. Də ki, sən şahmat klubunda chess club, indi chess club-u, sən şahmat oynaya bilərsən. Oynayamamasan yox, oynaya bilərsən. 7-ci suala baxırıq. Choose correct modal verb. You forget to return the library book to the library. Sən e, deyir ki, kitabxanaya kitabı qaytarmağı unutmamalısan. Must olmalıdır. 8-ci sualda isə choose yenə modal verb tələb olunur. Can not o gəlməz, must not o gəlməz. Qaldı yerdə C variantı. 9-cu suala baxırıq. Choose correct modal verb. Doğru modal verb tələb olunur. I borrow this book. Should you? Burada 10-cu sualımızda may, may not, can, cannot, can't, can. can. Baxırıq burada, ə, deməli, baxırıq burada. Əlbəttə ki, bəli deyirsə, deməli not ola bilməz. A getdi, B getdi. Qaldı yerdə C variantı. Ə, yəni can I borrow this book? Sure, you can. 10-cu suala baxırıq. 10-cu sualda choose correct yerə yəni, modal verb tələb olunur. You sleep much. It is not good. Ə, deməli, it is not it is not good for your health dedi ki sən çox yatmamalsan bu sənin sağlamlığın üçün yaxşı deyil. E, yat kənardan otu gələ bilməz. Sən gərək çox yatmıyasan bu sənin sağlamlıq üçün yaxşıdır. Xeyr, sən gərək çox yatmalasan bu sənin sağlamlığın üçün yaxşıdır. Ona görə olacaq burada B variantı sonra 11-ci suala baxırıq. Choose the correct question to the underlined word. My sister arrived home at 7 o'clock. Saat 7-də mənbacım evə çatdı. Altına xətcəkilmiş sözümüz saat 7-dədir və buna sual veririk. Saat 7-də nə vaxt? Əlbəttə hu ilə sual vermək olmaz. Harada vermək olmaz? Where? Əlbəttə when. Nə vaxt? When did my sister arrive home olacaq. 12-ci suala baxırıq. Yəni underlined part choose correct proposition question to the underlined part. Altına xəçəkilmiş sözümüz burada teachers. Buna sual veririk. Teachers müəllimlər. Müəllimlər əlbəttə olacaq kim? Və xatırladım ki, deməli mütləq verilən sualda sonra köməkçi fel işlədilmir. Ona görə did ola bilməz. Müəllimlərə votla sual vermək olar. Ona görə yerdə qaldı variantı. 13-cü suala baxırıq. Yenə altına xəçə cilmiş sözümüz burada schoolyarddır. Məktəbin həyətində We meet our friends in the schoolyard. Biz məktəbin həyətində dostlarımızı görüşdük. Burada harada? Məktəbin həyətində. Uyğ ola bilməz, heç ola bilməz. Ona görə yerdə qaldı B variantı. 14-cü suala baxırıq. Choose which out ple burada questioner tələb olunur. Xüsusiyyət sual əvəzinə başlayan cümlə tələb olunur. Ona görə doğru cavabımız olacaq B variantı. Where. Do və don't ilə olmayacaq. 15-ci sualda question alternative question tələb olunur. Alternative questionlar seçmə sual cümlələridir və cümldə orla bağlanır. Ona görə doğru cavabımız olacaq A variantı. Do you live in London or Paris? 16-cı sual general question. General xatırladım ki, ümumi sual cümləsidir, hətta buna yes/no question da deyilir. Yəni or cümləsi alternative ola bilməz. A getdi. Və ya xüsusi sual əvəzi ilə başlayır. Və ya do you speak English? Siz biz elə bir sual vermərik ki, orada bəli, xeyr cavabı almalıyq. Do you speak English assessment. Yes I do və ya no I don't C variantı. O 17-ci suala baxırıq. Choose a declarative question. E, Nəqlis cümlə e, tələb olunur bizdən. Why are you take books bu sual cümləsidir. Əlbəttə burada A variantı da doğrudur. We don't take books from our library biz kitabxanadan kitabları götürmürük. Ya nəqli cümlələr e, təsdiqdə və inkarda ola bilərlər. Ona görə olacaq burada A variantı 17-də. 18-ci suala başlayırıq. Burda choose the imperative question əmr cümləsi tələb olunur. Bəli, əlbəttə ki, A variantı getdi sual cümləsidir. Əo, deməli C variantda getdi. Sual cümlə sonra yerdə qaldı B variant. Əmr cümlələri feldən başlayır. İnkarda isə don't olacaq. Don't speak in the library please. Zəhmət olmasa kitabxanada danışmayın. B variantı. 19-cu suala baxırıq. Yəni altına xəçə çəkmis sözə sual, much sözünə ə, yəni sual veririk. Much çoxlu deməkdir. You can see much fruit in this, in this season. Much çoxlu nə qədər? How muchlan veriləcək? Ona görə doğru cavab olacaq A variantı. 20-ci 20 suala baxırıq. Written the books to the libraries, kitabları biz kitabxanaya nə qaytarırıq. Nəyi kitabları? Books. Hu kimdir? Veyə harada? Əlbəttə olacaq C variantı. What? Gəl əvvəlcə mətnə oxuyaq. Mətn başlayır burada. Read the text and answer the questions 21-25. London is one of the big cities in the world. London dünyada ən böyük şəhərlərdən biridir. About 7 million people live there. Təxminən 7 milyon insan yaşayır orada. London is about 2000 years old. London 2 minil il yaşı təxminən vardır. The Tower Bridge, the Big Ben, the House of Parliament, Trafalgar Square, St Paul's Cathedral are famous in the world. Deməli uh, Tower Bridge, uh, deməli körpücük, qala körpüsü, Big Ben, uh, parlament evi, Trafalgar meydanı, Müqəddəs Paul kisəsi dünyada bunlar məşhurdudurlar. Buckingham Palace uh, is in the London home of the Queen. Buckingham sarayı kralichanın uh, yəni Londondakı evidir. And when there is a the flag on the top of the palace, she's at home. Nevaki sarayın ə, yəni zirvəsində, belə deyək də, yuxarısında bayraq olur buza o evdə olur. Yəni həmin vaxtda o evdə olur. There are a lot of beautiful parks and gardens in London. Londonda çoxlu gözəl parklar və bağlar var. Hyde Park, St James Park, Regent Park, deməli Hyde Park, Müqəddəs James Park, Regent Parkı var burada. The London Zoo is in the Regent's Park. London Zoo Park Regent Park'ında yerləşir. You can see lots of shops, cafes, museums, theaters and cinemas in the London Tour. Sən həmçinin çoxlu mə, deməli mağazalar, kafelər, muzeylər, teatrlar və kinoteatrlar Londonda görə bilərsən. Every year a lot of people from different countries come to London. Hər il çoxlu insanlar Londona müxtəlif ölkələrdən gəlirlər. Aha, 21-ci suala baxırıq. Demə, "Pass is Mayle" haqqında mətin nə haqqındadır? Regent Park haqqıdır, deyil. Əlbəttə biz burada oxuduq ki, matin, lo mətin London haqqındadır. 22-ci suala baxırıq. Where does the Queen live in London? Kraliça harda yaşayır? Bəli, burada London da baxdıq ki, kraliçanın evi orada Buckingham sarayıdır. Ona görə doğru cavabımız olacaq A variantı. The Tower Bridge deal St. Paul's Cathedral deyil. 23-cü suala baxırıq. Yanlış variant. Yanlış variantda burada London 2000 is 2000 years old. London 2000 yaşı var burda bəli varlıq cümlə London is a small city, some people live in London. 7 milyon insan yaşayır. Bəli, o da var. London is a balaca şəhərdir. Xeyr, London burda burda B variantı olacaq. Deməli London böyük şəhərdir. Yarış olan variant B variantıdır. 24-cü suala baxırıq. Which word in the text has the meaning of e, bu, bu ifadəni oxuyuruq. Every large house is the official home of king, queen or president. Böyük bir evdir ki, e, yəni kralın, kralicanın, prezidentin rəsmi evidir. Əlbəttə biz burada muzey ola bilməz, pirinc ola bilməz, ona görə olacaq palace, saray. E, sonra 25-ci suala baxırıq. Which word in the text is is a synonym to the adjective popular? deməli popular sözünə mətndə yaxın mənalı söz sinonim tələb olunur. Ona görə burda əlbəttə ki olacaq popular məşhur deməkdir. Olacaq famous. Beautiful gözəl olmaz. Different müxtəlif, fərqli ola bilməz. Doğru cavabı doğrudur. Oldu A variantı. Uşaqlar bu qədər. Gəlin dərslərə dəyək. Siz dəstərimizi dəyərkən kanalımda abunə olmağı unutmursunuz.